Ağstafa rayonunda yol qəzası baş verib. Hadisə şəhərin 20 yanvar küçəsində qeydə alınıb. Mercedes markalı avtomobil idarə etmədən çıxaraq yol kənarındakı transformatora çırpılıb. Nəticədə transformatora və avtomobilə ciddi ziyan dəyib. Eyni zamanda ərazidə elektrik enerjisi kəsilib, onlarla ev işıqsız qalıb. Sürücü hadisə yerindən qaçıb. Faktla bağlı araşdırma aparılır. Yaxşı, daha iyi.